düşdü. Mən hazır. Thank you.
oyunçu mən deyirəm. Gizləndim, Xumar da məni tapmağa çalışır. Baxmasın. Mən gizləndim, belə gizləndim. Oturaq gözləyəcəyəm, hərdədir. Amma mən evin içində deyil. Bu da bir dəqiqə vaxt almalıdır, yoxsa belə etsə tapmayacaq bizə. Xumarın da artırsan. Xumar çox az vaxtın qalıb, o 20 saniyə. 15, 14, 13, 12, 11, 10, 9, 9, 8, 7, Azad, zal. Harda bilirsən? 6. Sən də 20-dir da. 20-dir. Məşə cavab tap da. Tapdım da ora. 4. Bunlarla biraz. Orada deyil Xumar. Bunlar dışarı maalesef dedik. Uduzdu. Hadi kızım. Uşaqlar insə parkda oynamağa gəldik. Baxın uşaqlar heyvanlar. Aa, mən kirə bilmir.
Bu nə başlıqı ki? Üzərinə bağlı, sənin üzərinə, tez-tez üzərinə bağlı. Sənin üzərinə. Nə olacaq ki, onda olur? Yoz artıq. Sən deyəsən? Üzərinə yox. Sağ olun.